Qərb bölgəsində gecə saatlarından yağan qar dağlıq rayonlarda avtomobillərin hərəkətində çətinliklər yaradıb. Ötən gecədən başlayaraq Daşkəsən, Gədəbəy və Tovuza güclü qar yağıb. Dağlıq ərazilərdə yerləşən ucqar kəndlərdə qarın hündürlüyü 20 sm-dən çox olub. Nəticədə yollarda nəqliyyat vasitələrinin hərəkətində çətinliklər yaranıb. Sərnişin daşıyan mikroavtobus sürücüləri hava şəraitini nəzərə alaraq bəzi yerlərdə daha aşağı sürətlə hərəkət edirlər. Hazırda aidiyyatı qurumlar yollarda qum səpmə və qardan təmizləmə işləri aparır, fəsadların aradan qaldırılması istiqamətində tədbirlər görürlər. Qeyd edək ki, Daşkəsən, Gədəbəy və Tovuz rayonlarında qar bir neçə gün öncədən yağmağa başlasa da, gecə saatlarından daha da güclənib.